Salam, hər vaxtınız xeyir dostlar. Məhz bu gün 17 dekabr Müdafiə Sənayesi Nazirliyi əməkdaşlarının peşə bayramıdır. Buradan onların hamısını təbrik edirəm. 16 dekabr 2005-ci ildə Prezident İlham Əliyevin sərəncamı ilə Müdafiə Sənayesi Nazirliyi yaradıldı. Yarandığı gündən bəri də Müdafiə Sənayesi Nazirliyi ordumuzu həm yerli, həm də xaricdən alınan silah-sursatlarla təmin edir. Dekabrın 10-da Prezident İlham Əliyevin başçılığı ilə Azərbaycan nümayəndə heyəti Serbiyaya səfər etmişdi. Səfər çərçivəsində də silah sərgisində iştirak etdilər. Məhz bu səfərdən sonra xəbər yayıldı ki, Azərbaycan Serbiyadan Nora B52 özüyeriyən qaubitsa sistemlərini tədarük edəcək. Bu xəbər rəsmi təsdiq olunmasa da, bir çox xarici xəbər saytlarında bu barədə məqalələr dərc olundu. Verilən məlumata görə Azərbaycan ilə Serbiya arasında 339 milyon dollar dəyərində müqavilə imzalanıb və bu müqavilə çərçivəsində də ölkəmizə 48 ədəd Nora B52 sistemi tədarük ediləcək. Serbiya prezidenti Aleksandr Vučić müqavilənin olduğunu təsdiqləyib, amma bu müqavilənin hansı ölkə ilə olduğunu sirr olaraq saxlayır. Rəsmi xəbər təsdiqlənənə qədər də gəlin bu silahın yaranma tarixinə və özəlliklərinə nəzər salaq. Serbiyanın Yugimport şirkəti tərəfindən istehsal edilən 155 mm-lik Nora B52 özüyeriyən qaubitsa sistemi Nora M84 qaubitsası əsasında dizayn edilmişdir. Nora M84 özü də SSR-nin D20 qaubitsası əsasında yaradılmışdır. 1980-ci illərdə Yugoslaviya artilleriyasının əsasını M84 qaubitsaları təşkil edirdi. Lakin zaman keçdikcə daha uzaq məsafəyə atış edə bilən sistemlər lazım gəlirdi. Bunun üçün də mühəndislərə göstəriş verildi ki, 24 km mənzilə atış aça bilən sistemlər yaradılsın. Və mühəndislər M84 modeli üzərində modernizasiya işlərinə başladılar. Nəticə olaraq da 39 və 46 kalibrli modellər ortaya çıxdı. Bu modellər 28 km məsafəyə atış aça bilirdilər. Yugoslaviyanın dağılmasından sonra bu silahların istehsalı dayanmadı, çünki həm Bosniyalılar, həm Serblər, həm Xorvatlar, həm də Slavyanlar bu kimi silahların istifadəsində maraqlı idilər. 1990-cı illərdə bu qaubitsaların özüyeriyən platformalar üzərinə inteqrasiya edilməsi təklifi verildi. Çünki belə olduğu halda sistemdən atəş açdıqdan sonra düşmənin cavab atəşindən yayınmaq üçün daha tez mövqeyini dəyişmək imkanına sahib olmaq olurdu. Və Nora B52 FAB 2832 yük avtomobilinin şassisinə quraşdırıldı. 2007-ci ildə də Serbiya ordusunun istifadəsinə verildi. Sonrakı modifikasiya KAMAZ yük avtomobilinin şassisinə quraşdırıldı. Ən son model olan Nora B52 M21 modeli də MAN yük avtomobilinin şassisinə quraşdırılmışdır. Bu avtomobil 4 və ya 5 nəfərlik ekipaja sahibdir və ekipaj üzvlərini mərmi qəlpələrindən və atıcı silahlardan qorumaq üçün də ballistik müdafiəyə və MBC qoruma sisteminə sahibdir. Əlavə olaraq da avtomobilin alt hissəsi 6 kiloqramlıq TNT gücündəki partlayışa davamlıdır. Döyüş bölməsi tam avtomatikdir və kabinadan idarə olunur, amma istəyə uyğun olaraq da tam avtomatik, yarı avtomatik və əllə idarə etmə rejimində istifadə oluna bilər. Avtoyükləyicidə 12 ədəd, mərmi deposunda isə 24 ədəd mərmi saxlanılır, amma M21 modelində isə avtoyükləyicidə 30 ədəd, mərmi deposunda isə 6 ədəd mərmi mövcuddur. Sistem NATO standartı mərmi də daxil olmaqla bir çox mərmi növündən istifadə edə bilir və mərminin növündən asılı olaraq da atış mənzili dəyişir. Məsələn, adi mərmidən istifadə edərsə 20 km mənzili, genişləndirilmiş mənzilli mərmidən istifadə edərsə 52 km-lik mənzili vura bilir. Həmçinin lazer başlıqlı mərmilərin istifadəsi də mümkündür. Sistemin atış sürəti dəqiqədə 4 atış təşkil edir və mərminin lülədən çıxma sürəti saniyədə 925 metr təşkil edir. Qaubitsanın üzərində istəyə uyğun olaraq 7,62 mm-lik və ya 12,7 mm-lik pulemyotların quraşdırılması da mümkündür. Əlavə olaraq sistemdə inertial naviqasiya sistemi və GPS naviqasiya sistemi də mövcuddur. Bu sistem Serbiya ilə yanaşı Bangladeş, Kipr, Myanma və Kenya ordularının silahlanmasında mövcuddur. Xatırladım ki, 2020-ci ildə Serbiya həmçinin Ermənistana da çoxlu sayda mina atan və müxtəlif çaplı silahlar satmışdı və bu da ölkəmiz tərəfindən ciddi narazılıqla qəbul edilmişdi. Bunun səbəbini Serbiya rəsmisindən soruşduqda o demişdi ki, bundan bizim xəbərimiz yoxdur. Silahlar qaçaqmal yolu ilə Ermənistana keçirilib. Yəni dostlar, siyasət dediyiniz qəribə bir şeydir, çünki bu balaca bir şey deyil ki, cibinizə qoyub o tərəfə keçirəsiniz. Nəysə,
Ümid edirəm ki, bu xəbər doğru olar və əgər alınacaqsa da B-52-nin ən son modifikasiyası alınsa daha yaxşı olar deyə düşünürəm. Amma bu baş tutmaya da bilər, çünki M21 modeli əsasən Amerikan ordusunun istifadəsi üçün nəzərdə tutulmuşdur. Belə olduğu halda da sistemin bu modifikasiyası başqa ölkəyə satılmaya da bilər. Nəysə, gözləyək görək xəbər təsdiqlənsin, hansı modellər alınır, onu da görəcəyik inşallah. Siz də videonu bəyəndinizsə, bəyən düyməsinə basmağı və kanala abunə olmağı unutmayın. Bildirişləri də açın ki, video yüklənəndə ilk sizin xəbəriniz olsun. Gələn videolarda görüşənədək hələlik.